Hava nəqliyyatında Baş Gömrüq İdarəsinin əməkdaşları küllü miqdardan narkotik vasitənin və psixotrop maddələrin qaçaqmalçılıq yolu ilə ölkə arasına gətirilməsi cəhdinin qarşısını alıblar. Belə ki, hava nəqliyyatında Baş Gömrüq İdarəsinin əməliyyat və təhqiqat idarəsinə daxil olan məlumat əsasında İstanbul-Bakı aviaryerisi ilə gələn Azərbaycan Respublikası vətəndaşı Dəmirova Elviya Rasim qızına məxsus çamadan və bağlama gömrük nəzarəti zamanı saxlanılıb. Yoxlama zamanı çamadanın və bağlamanın içərisində malların aşkar ilməsini çətinləşdirən üsullardan istifadə etməklə 5 ədəd şaffaf paletləm bükündə gömrük nəzarətindən gizlədilən 977 ədəd metilendeksü metamfetamin uşaq yeməyi qutusunun içərisindən isə 98,1800 qram narkotik vasitə kokain, krem qutularının və çay paketinin içinə yerləşdirilmiş selofan paketlərdə isə təsir edici maddəsinin ümumi miqdarı 76,206 qram olan və dünyada ən təhlükəli narkotik vasitə hesab edilən bonzai maddəsi aşkar edilib. Aparılan təhriq alınmasız istintaq hərəkətləri ilə cinayətkar qrupun digər üzvləri Məmmədəliyeva Pərvane Rüstəmqızı və Abdullayev Məhəmməd İlqaroğlu qeyd edilən narkotik vasitə və psixotrop maddəni təhfil alan zaman saxlanılıblar. Dəmirova Elviya Rasimqızı, Məmmədəliyeva Pərvane Rüstəmqızı və Abdullayev Məhəmməd İlqaroğlunun qeyd edilən cinayət əməllərini törətmələrinə əsaslı şübhələri olduğundan şübhəli şəxs qismində tutulublar. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək onlara həmin maddə lərlə ittiham elan edilib və barələrində Yasamal rayon məhkəməsinin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Xatırladakı metanfetamin və metilen dioksimetanfetamin Azərbaycan Respublikasının ərazisində dövrüsi qadağan edilən psixotrop maddələrin birinci siyahısına daxildir və onun təsir edici maddəsinin ümumi miqdarı 158,19 qramdır.